Qoç bürcü, 29 aprel 2024-cü il. Gün qeyri-adi və yadda qalan olacaq. Çox güman ki, tamamilə yeni bir şey etmək və ya bu yaxınlarda sizə gələn cəsarətli bir fikri həyata keçirmək istəyəcəksiniz. Bunun üçün şərait əlverişli olacaq. Dostlar və sadəcə yaxşı tanışlar sizə kömək etməkdən məmnun olacaqlar. Gün bəzi köhnə əlaqələri bərpa etmək, vaxtilə özünüz haqqında çox danışdığınız insanlara xatırlatmaq üçün də münasibdir. Bununla belə, həddindən artıq yorğunluğun qarşısını almaq vacibdir. Axşam üçün uzun səfərlər və ya hər hansı çətin iş planlaşdırmamalısınız. Sadəcə istirahət etmək daha yaxşıdır. Buğa bürcü, 29 aprel 2024-cü il. Bu günün biznes sferasında ciddi dəyişikliklər gətirməsi ehtimalı azdır. Bununla belə, gələcək haqqında düşünmək, planlar qurmaq və onları yaxınlarınızla müzakirə etmək üçün mükəmməldir. Mümkündür ki, onlar sizə daha asan uğur qazanmağın yollarını söyləyəcəklər və ya dəstək üçün kiməsə müraciət edə biləcəyinizi məsləhət görəcəklər. Günün emosional fonu əlverişli olacaq və sevinc üçün çoxlu səbəblər olacaq. Uğurlu təsadüflər ehtimal olunur. Bəzi buğalar taleyin həqiqi hədiyələrini gözləyirlər. Nəqd pul daxil olmaları uğurlu əməliyyatlar və alışlar istisna edilmir. Əkizlər bürcü, 29 aprel 2024-cü il. Günün əvvəlində mühüm qərarlar qəbul etməyin. Çox güman ki, fikrinizi toplamaq üçün çətin olacaq. Bir şeyi gözdən itirmə riski yüksəkdir. Biraz gözləyin. Çox tezliklə vəziyyət dəyişəcək. Əhvalınız daha ciddi olacaq və intuisiyanız sizə necə hərəkət edəcəyinizi söyləyəcək. Günün ikinci yarısı istənilən yaradıcı fəaliyyət üçün əlverişli olacaq. Təxəyyül və ixtiraçılıq tələb olunan yerdə çətin ki, kimsə sizinlə müqayisə edə bilsin. Bu həm də hobinizi və maraqlarınızı bölüşən insanlarla tanış olmaq üçün yaxşı vaxtdır. Xərçəng bürcü, 29 aprel 2024-cü il. Sizi qeyri-adi görüşlər, maraqlı söhbətlər və xoş xəbərlər gözləyir. Çox xoş tanışlıqlar istisna deyil. Onlardan biri dostluq və ya romantik münasibətin başlanğıcı ola bilər. Bir insan haqqında düzgün təəssürat yaratmağınız çox çəkməyəcək. İntuisiya dərhal sizə kimin ruhən yaxın olduğunu və kiminlə ümumi dil tapmaq çətin olacağını söyləyəcək. Günün ilk yarısı nisbətən sakit keçəcək. İkincisi daha sıx olacaq. Dərhal həyata keçirmək istədiyiniz yeni ideyalarınız ola bilər. Yaxınlıqda bu işdə kömək etməyə hazır olan insanlar olacaq. Şir bürcü, 29 aprel 2024-cü il. Çox şeyi yaxşı görəcəksiniz. Ulduzların dəstəyi sayəsində ən bəşi planlarınızı tez bir zamanda həyata keçirə biləcəksiniz. Bəzi şirlər başqalarının tamamilə uğursuz olduğu yerdə uğur qazanacaqlar. Unutmayın, hər şeyi bir anda həll etmək lazım deyil. Bəzi şeylər təhlükəsiz şəkildə təxirə salına bilər. İntuisiya sizə hansı olduğunu söyləyəcək. Ətrafdakılarla asanlıqla ümumi dil tapacaqsınız. Yeni tanışlar sizi dərhal bəyənəcək. Sevdiklərinizi mükəmməl başa düşəcəksiniz. Əvvəllər gərgin olan münasibətlər yaxşılığa doğru dəyişə bilər və bu sizin xeyriniz olacaq. Qız bürcü, 29 aprel 2024-cü il. Gün çətin ki, sakit keçsin. Sizə maraqlı fikirlər bəxş edəcək. Bəzi qeyri-adi, həyəcanlı vəziyyətlər, təcrübəli təsadüflər, gözlənilməz hadisələr ola bilər. Mümkündür ki, hansısa planlaşdırılmamış səfərə çıxmağa və gözəl vaxt keçirməyə qərar verəsiniz. Köhnə tanışlar sizə özlərini xatırladacaq. Onlarla yenidən ünsiyyət qurmaq xoş olacaq. Bəzi qızlar son zamanlar çox düşündükləri suallara cavab alacaqlar. Ev işləri təxirə salınmalıdır. Bu gün onlar xüsusilə yorucu görünə bilər. Tərəzi bürcü, 29 aprel 2024-cü il. Gün ərzində müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Səhər saatlarında yaxınlarınızla ünsiyyət əhval ruhiyyənizi yüksəldəcək. Daha sonra hansısa vacib məsələdə uğur qazana biləcəksiniz. Axşam isə sizi romantik sürprizlər sevindirəcək. Bundan əlavə, bugün bir çox tərəzilər yaxın gələcəkdə həyata keçiriləcək gözəl ideyalara sahib olacaqlar. Köhnə dostlarla danışmaq faydalı olacaq. Onlar nəinki yaxşı xəbərləri bölüşəcək, həm də faydalı bir şey tövsiyə edəcəklər. Əvvəllər haqqında çox eşitdiyiniz insanlarla xoş tanışlıqlar və görüşlər də mümkündür. Əqrəb bürcü, 29 aprel 2024-cü il. Gün məşğul olacaq. Gözlədiyinizdən daha çox iş ola bilər. Bu barədə şikayət etmək istəmirsiniz. Çünki həqiqətən maraqlı bir işiniz var. Bundan əlavə sizin əla şirkətiniz olacaq. Çünki ünsiyyətdən xüsusi zövq aldığınız insanlar sizə kömək edəcəklər. İstirahət üçün vaxt olacaq. Dostlarınızı ziyarət edə və ya onları öz yerinizə dəvət edə bilərsiniz. Hər halda can sıxıcı olmayacaqsınız. Günün ikinci yarısı xüsusilə planların qurulması və müzakirəsi üçün əlverişli olacaq. Planlarınıza çatmaq üçün bir yol tapacağınıza şübhə yoxdur. Oxatan bürcü, 29 aprel 2024-cü il. Günün xüsusilə məhsuldar olması ehtimalı azdır, lakin əyləncəli olacaq və əlbəttə ki, sizi xoş hadisələrlə sevindirəcək. Gözlənilməz səfərlər mümkündür. Son vaxtlar darıxdığınız insanlar gəlib sizə baş çəkə bilər. Bəzi köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz şəxslərlə barışmaq fürsəti yaranacaq. Yeni bir şey götürə bilərsiniz. İntuisiyanız şübhəsiz ki, necə
tez uğur qazanacağınızı söyləyəcək. Bəzi oxatanlar əvvəllər maraqlarını oyatmayan bir şeylə həqiqətən maraqlanacaqlar. Vaxt keçdikcə yeni gəlir mənbəyinə çevriləcək, yeni hobbi inkişaf etdirməyiniz mümkündür. Oğlaq Bürcü, 29 aprel 2024-cü il. Gələcək haqqında düşünməyə dəyər, bugün bütün il üçün hədəflərinizi təyin etmək və onlara necə nail olacağınıza qərar vermək üçün ən yaxşı vaxtdır. Planlarınızı hələ kimsə ilə bölüşməyə dəyməz. Bunun üçün uyğun an biraz sonra gələcək. Bu vaxt cari işləri müzakirə edə və xoşqırda şeylər haqqında danışa bilərsiniz. Bugün xüsusilə vacib işlə baş verməsə belə, çoxluq qeyri-adi və ruhlandırıcı anlar olacaq. Ola bilsin ki, fikirləri və baxışları sizin üçün böyük maraq doğuracaq. Bir insanla qarşılaşacaqsınız. Dolça Bürcü, 29 aprel 2024-cü il. Boş yerə vaxt itirmək istəmirsiniz. Çox güman ki, çoxdan tələb edilən işlə məşğul olmağa və ya əvvəllər başladığınız işi bitirməyə üstünlük verərdiniz. Çox şey yaxşı olacaq. Ulduzların dəstəyi sayəsində bir neçə mürəkkəb problemin həllinin öhdəsindən tez gələcəksiniz. Xoş fəaliyyətlər, yaxınlarınızla ünsiyyət və bəzi əyləncə tədbirlərində iştirak üçün kifayət qədər vaxtınız olacaq. Bəzi dolçalar köhnə hobbilərini xatırlayacaqlar və bu onlara yenidən çoxlu müsbət emosiyalar bəxş edəcək. Digər birdən tamamilə yeni bir şeylə maraqlanacaqlar. Balıqlar Bürcü, 29 aprel 2024-cü il. Bugün özünüzü xüsusilə şən və enerjili hiss edəcəksiniz. Bəzi balıqlar dərhal işə başlamaq istəyəcəklər, bəziləri isə əksinə, günü aktiv istirahətə və qonaqları qəbul etməyə həsr etmək istəyəcəklər. Hər halda işarənin nümayəndələri əla vaxt keçirəcəklər və çoxlu müsbət emosiyalar alacaqlar. Təhsil, iş və ya bizneslə bağlı fikirləriniz ola bilər. Onları dərhal həyata keçirmək mümkün olmayacaq və gün kimsə ilə məsləhətləşmək üçün çətin ki uyğun deyil. Yəqin ki, bir az sonra planlaşdırdıqlarınıza qayıdacaqsınız. Amma hələlik heç nəyi unutmamaq üçün bütün detalları yazın.